Hər kəsə salam, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Öncdən təşəkkürlər. Talıbov istifa verdi, Naxçıvanda yeni yoxlama başladı. Vasif Talıbov istifasından sonra Naxçıvanda yeni yoxlamalara start verilib. Axar Az xəbər verir ki, bu barədə Ovqat.com məlumat yayıb. Bildirilib ki, hazırda Naxçıvan Mur maliyyə nazirliyində təftiş gedir. Bakıdan gələn müfəttişlər Mur maliyyə nazirliyinin xəzinə şöbəsində ciddi nöqsanlar aşkar eləyiblər. Araştırma sabiq maliyyə naziri, indiki baş nazir Səbuhi Məmmədovdan da yan keçməyəcək. Naxçıvan Muxtar Respublikasının maliyyə nazirinin müavini Həsən Bayram oğlu İsmayilovun da fəaliyyətində ciddi qüsurlar ortaya çıxıb. Müəyyən olunub ki, nazirlik əməkdaşları mağaza sahibləri ilə qabaqçıdan əl bir olub onlardan nağd pul alır və deyirmişlər ki, malların qiymətini necə istəyirsiniz, rəsmiləşdirin. Biz də sizin saxta göstəricilərinizi qeydə alaq.